Hər vaxtınız xeyir olsun, Arendaz kanalının izləyiciləri. Gözəl bir təklifimiz var. Yenə Xırdalandayıq hər zamanki kimi. 2 mərtəbəli, 4 otaqlı. Çox əla bir təklifdir. Həyətinə heç bir qonşu pəncərəsi açılmır. 2 mərtəbəlidir, 4 otaqlıdır. Evin ümumi çöldən görünüşünü sizə çəkib göstərirəm. 2 maşın həyətinə sərbəst şəkildə daxil edilə bilir. Görürsünüz? Giriş darvazası qoyulub, qapısının ağzına qədər asfalt döşəməsi var. Fundamenti karkas betondur. Etajlar arası monolit kəmərlər atılıb. Belə bir həyət yanı sahəsi var. Baxın, görürsünüz. Mərkəzləşdirilmiş kanalizasiya sisteminə qoşulubdur. Qaz su işıq daimidir. Məktəbə, baxçaya, marketə yaxın bir ərazidə yerləşir. Pəncərlərinin qarşısında heç bir maniyə dayanmayıbdır. Xudumani bir eyvan sahəsi var, göstərirəm hal-hazırda. Sənət kupçadır. Videomuza sonuna qədər baxıb, kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. Gördüyünüz kimi, 4-5 daşın üzərində dayanmış 2 mərtəbəli, 4 otaqlı həyət evidir. Son yekun tamamlanma işlər gedir. Döşəmə laminat olunacaq. Dəhlizini hal-hazırda çəkib göstərirəm. Divar kağızları vurulub. Qapılar müştərinin zövqünə uyğun qoyula bilər. Qonaq otağıdır. Baxın, görürsünüz. Pəncərə söz həyətin açılır qonaq otağının. 4 otaqlıdır. Hər etajda sanitar qovşaq var. Kombi sistem çəkilib. Sayğaclarının hər biri quraşdırılıb. İri bir mətbəx sahəsi var. Lazımı qədər iri ölçüdə də həqiqətən. Baxın, fikir verirsiniz. Laminat alınıbdır. Hazır vəziyyətdə, baxın, görürsünüz. Laminat alınıb, yığılıb bura. Burada qeyd etdiyim kimi, maksimum bir həftəli iş qalıbdır. Kupca. İstənilən notarial kantorunda birbaşa alıcının adına aformlen yaparılacaq. Pləkanın prilaları yığılacaq, laklanılacaq, tam əla vəziyyətdə, çox səliqəli vəziyyətdə alıcısına təhvil veriləcək. Sanitar qovşağa baxalım. Aksesuarlar bağlanılacaq. Qeyd etdiyim kimi, hər etajda sanitar qovşaq var. Bizim kanalımız Arendaz kanalıdır. YouTube-da Arendaz kanalına abunə olunub, hər büdcəyə uyğun evlərlə tanış ola bilərsiniz. Mənim nömrələrim çıxır. Ekranın sağ yuxarı küncündə 077 ilə nömrə görüləcək. 402-69-89. Həmin nömrə ilə əlaqə saxlayın. Bizdə gözəl təkliflər var. Nömrə ilə əlaqə saxlayın. Mən qarşılayım sizi. Görüşəyin. Evlərə baxağın. İstər bina evi, istər həyət evi almaqda sizə yardımcı olarım. İkinci etajın sanitar qovşağına baxağın. Qeyd etdiyim kimi, aksesuarlar bağlanılacaq. Döşəmə laminat olunacaq. Çox gözəl bir dəhliz sahəsi var ikinci etajda. Görürsünüz, koridor sistemli, 4 otaqlı. Sağda yerləşir bir yataq otağı. Pəncərə söz həyətin açılır. Doğrudan da çox əla bir təklifdir. Yel çəkən evdir. Gün tutan evdir dörd bir tərəfdən. Cüt daşla tikilibdir ən önəmlisi. Burada digər bir yataq otağımız yerləşir. Burada isə yerləşir evimizin ümumilikdə 4-cü otağı. Qiyməti 56 min manatdır. Sənədi kupçadır. Hər büdcəyə uyğun evlərimiz var. Xırdalanda, Heydər Parkına yaxın, Af Parka yaxın, Xırdalan dairəsinə yaxın. İstər bina evləri, istər həyət evləri. Bizdə olan evlər nağdı pul şəkilində satılır. Kredit yolu ilə satılmır. Bugünə bu qədər. Sağ olun, salamat qalın.